Mərhum xalq artisti, gitara ifaçısı Rəmişin qardaşı Romik Hüseynov vəfat edib. Bu barədə qazi jurnalist Rey Kərimoğlu məlumat yayıb. O bildirib ki, Romik Hüseynov bugün Ağdam rayonunun Qarağacı kənd qəbirstanlığında dəfn ediləcək. Qeyd edək ki, Romik Hüseynov 1-ci Qarabağ müharibəsi qazisi olub. Bakıda özəl klinikaların birində qeysəriyyə üsulu ilə uşaq dünyaya gətirdikdən sonra komaya düşən 28 yaşlı Şəhla Muxtar qızı Quliyeva vəfat edib. Əməliyyatdan sonra beyninə qan sızan və 20 gün komada qalan Şəhlanın həyatını xilas etmək mümkün olmayıb. Onun övladının vəziyyətinin normal olduğu bildirilir. Qeyd edək ki, Şəhla Quliyeva Azərbaycan Supermarket Məhdud Məsuliyyətli Cəmiyyətinin təchizat üzrə mütəxəssisi olub.